Vətən müharibəsində Bərdə şəhərinin Ermənistan silahlı qüvvələri tərəfindən növbəti dəfə raket hücumuna məruz qalmasından bir il keçir. Düşmənin silahlı qüvvələri tərəfindən 2020-ci il oktyabrın 27-sində Bərdə rayonunun Qara Yusifli kəndinə, oktyabrın 28-ci isə Bərdə şəhərinə olan raket hücumları nəticəsində 27 nəfər öldü, 70 nəfərdən artıq insan yaralandı. 27 sentyabr 2020-ci il tarixdən Ermənistan Respublikasının silahlı qüvvələri beynəlxalq hüququn norma və prinsiplərini, 1949-cu il tarixli Cenevre konvensiyaları və onların əlavə protokolları, BMT-nin Təhlükəsizlik Şurasının qərar və qətnamələrini, habelə elan edilmiş humanitar atəşkəs rejiminin tələblərini kobud şəkildə pozaraq, Azərbaycanın dinc əhalisini qəsdən hədəfə almaqla, döyüş əməliyyatlarının apardığı bölgəyə adiyyəti olmayan şəhər və rayonlarımıza raket və ağır arteriya zərbələri indirdilər. Ümumilikdə Ermənistan hakimiyyətinin tapşırığı əsasında təkcə Gəncə və Bərdə deyil, eyni zamanda Yevlax, Beyləqan, Tərtər, Qəbələ, Göranboy, Ağcabədi, Xızı və digər şəhər və rayonlarımız ballistik raketlər və digər ağır arteriya qurğularından atəşə tutulmuşdur.